Hər vaxtınız xeyirli, uğurlu olsun inşallah. Salamlar deyirəm Güllər Aləmi kanalından, sizlərə bir də ki Şəmkilizə ilə kanalından. Bu mənim yeni kanalımdır. Tanış olun, abunə olun, kömək olun. Bu da ki başqa bir yaşıl yarpaqlı güllərimdir. Qablarını ayrı-ayrı -ay göstərdim. Bu çaşqadadır, böyük bir çaşqam da. Bu gül çəkdədir gül qabında bu isə a, belə patıq qab idi onu özüm bəzəmişəm lakla dırmaqla lakla laxınan. çox da gözəl görünsənir inşallah sizlərinin də xoşuna gələr. Baxın belə yemyaşı yarpaqlı güllərimdir. Yaxın çiy xoşumuza inşallah gələcək. Gələrsə də abunə olarsınız kanalım böyümək üçün güllərimi sizlərə göstərmək üçün. Baxın belə. Kanalı Güllər Aləmi kanalını ayırdıq ki Şəmkil Zeynəp kanalıyla düz gəlmədi. Orda yeməklər, şirniyyatlar, turşular, hər şey var imdi baxmağa. Cəhd eləyin, unutmayın, vaxtınız olarsa da baxın. Çox təşəkkür edərəm hamınıza. İnşallah xoşunuza da gələr. Baxın belə tüllərimi göstədirəm. Bunları mən adi qabıqlarla ondan sonra onları saxlayıb suları nə vitaminləndirirəm. Yoxsa heylə heçnə tökmürəm dibinə adi torpaqdır, rayondan gəlmiş brusdur. Altından biraz penaplast qoymuşam, o qovuntulu şeyin çox azmirəm, kəsib qoyuram. Üzərindən də yumurta qabığı qoyuram, quz qabığı qoymuşam çoxsuna qonduqların qabığıdır sındırdıqca artmır. Qoyuram, onlar da əriyiblər, çürüyürlər, torpağa qarışırlar, bilirsiz. Hamınız gülsevərlər üçün əsas onların həvəsi olduğuna görə bəzi insanları həvəsləndirmək lazımdır ki, gülləriniz olsun evinizdə. Güllər çox gözəldir, elə bir insanların üzünə gülürlər. Baxın. Bu beləncə kimin evində olarsa da yəqin ki xoşunuza gələcək. Daha biri. Mən bu günlərimdə tandıqlarıma bildiklərimi də verirəm. Ancaq bu dağından sındırıb verirəm, əziyyət çəksinlər, əksindən bitirsinlər. Ona görə ki, əziyyətsiz olarsa da heç nəyin qiyməti olmur. Onda hörmətsiz olur. Mən də ona görə dözüm əkmişəm buları baxın biraz uzandıqsa kəsmişəm əkmişəm çox altmışam buqla bundan məndə 5-6 qabda var. Obislər çox böyükdür. Onları da çəkərəm, göstərərəm. İnşallah böyüllülərindən çox xoşunuza gələr. Ağac kimi idilər. Çox hündür değillər, ancaq böyükdülər. Baxın, yəqin ki xoşunuza gəldi güllərim. İnşallah xoşunuza gələrsə də yenə deyirəm, abunə olun лай like хэлин hamımıza şəmkilizeynə kanalından birdəki güllər ailəmi kanalından böyük təşəkkürlər edirəm çox çox sağ olun bəyirəm güllərə görə göz haqqınız halal edin sağ olun hələli yeni videolarımda görüşənədək